İmtihanlarınız da başlayır uşaqlar. İmtihanlar vermişəm. Növbəti imtihanın ani rütbüsüdür. İndi görək necə olacaq. İnşallah yola verərik. İnşallah Allahın köməyi. Məndə də 22-sidir. İnşallah hamı üçün yaxşı olar təkcə. Ani, məndə də ani 22-sidir elə. Məndə də 25-də mənim imtihanımdır. Yəqin ki nəticəsi də yüksək olar. İnşallah. İnşallah. Ani də mənim imtihanımdır. 30-u. Hamıya uğurlar arzulayıram. 30-u. Səndə ayın 1-i də ha. 25-ci də mənim imtahandır. 29-da da məndə imtahandır. Son həyəcan, son sessiya. Xəncər gözləyin. 3-cü fevralı dediniz. Ayın 7-si seçki günüdür. Bəli. Bizim üçün ən önəmli günlərdən biridir. Bəs kimə səs verəsiniz həmin seçkidə? Mən Zəfərə səs verəcəm. Sözsüz mən də Zəfərə səs verəcəm. Bəli, bəli. Mən də Zəfərə söz verəcəm. Əlbəttə ki, səsimiz Zəfərdir. Uşaqlar, bir dəqiqə dayanın. Zəfər adlı namizəd başı. Niyə yoxdur ki, Zəfər adda da var, İnkişaf adda da var, Sabitliyi adda da var. Bunların hamısı bir ad altında birləşib, o da ki, İlham Heydəroğlu Əliyev. Biz Zəfərə söz verəcəyik.